Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyindəki Dövlət Məşğulluq Agentliyi özünü məşğulluq proqramı çərçivəsində şəhid ailəsi və vətən müharibəsi veteranları üçün yaradılan kiçik təsərrüfatlara növbəti dəfə mediator təşkil edib. Bu dəfə jurnalistlər Şirvan şəhəri, Salyan və Neftçala rayonlarında şəhid ailəsi və müharibə veteranları üçün yaradılan biznes sahələri ilə tanış olublar. Qeyd olunub ki, 44 günlük vətən müharibəsi şəhidlərinin ailə üzvlərinin, veteranların sosial dəstəklə təminatı tədbirləri sırasında məşğulluq istiqaməti böyük əhəmiyyət daşıyır. Bu tədbirlər çərçivəsində şəhid ailələri üzvləri və müharibə veteranlarından ibarət 13400 şəxs aktiv məşğulluq proqramlarına cəlb edilib. Onlardan 8000 şəxs üçün özünə məşğulluq proqramı çərçivəsində kiçik biznesləri yaradılıb. Postmüharibə dövründə 8000 yaxın vətəndaşımız isə məhz özünü məşğulluq proqramı çərçivəsində aktivlərlə təmin olunub. Bu aktivlərin verilməsindən sonra isə həmin vətəndaşlarımız öz kiçik ailə təsərrüfatlarını qurublar və həmin təsərrüfatları idarə edirlər. Media nümayəndələri özünə məşğulluq proqramı əsasında Şirvan şəhər sakini müharibə veteranı Rəşad Qəhrəmanov üçün yaradılan bərbərxana, Salyan rayon sakini müharibə veteranı İlqar Tağıyev üçün yaradılmış avtorəngsəz xidməti sahəsi ilə də tanış olublar. Mən müharibəyə getdim, iştirak elədim müharibədə. Gələndən sonra müharibəyə çağırdılar, abadınlığımı verdilər. Kursa keçdi, bir ay kursda oldu. Ondan sonra cümanları çağırdılar. Və döyüşdən qayıdandan sonra belə bir şey eşitdim ki, özünə məşğulluq var. Yəni, kim nə bacarırsa ona o paket verirlər, o diləklərlə işləyirlər və mən də özünə məşğulluğa yaxınlaşdım. Sağ olsunlar, köməkli elədilər, diləklərimi aldım, indi mi işləyirəm. Neftçala rayonunda şəhid Elmin Nəcəbovun atası Salih Nəcəbov üçün yaradılan Dülgər sexi ilə tanışlıq olub. Şəhidin atası növbədən kənar özünə məşğulluq proqramına cəlb olunub və öz işini qurması üçün Dülgər avadanlıqları ilə təmin edilib. Proqram iştirakçıları şəhid ailələri və müharibə veteranlarının sosial müdafiəsinin gücləndirilməsi sahəsində aparılan işlərə, həmçinin onlara öz kiçik bizneslərini yaratmaları üçün göstərilən dəstəyə görə minnətdarlıqlarını ifadə ediblər. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Lalə Əliyeva, Space Xəbər.